İrəvan metrosunda yenə nəsə baş verib, o işləmir, amma səbəbi hələ də məlum deyil. Xəbər studiya bildirir ki, bu barədə erməni mediası xəbər yayıb. Məlumata görə, səhər saatlarından paytaxt metrosunun qapıları bağlı qalıb. Metronun mətbuat xidməti zənglərə cavab vermir. Son anda yayılan xəbərdə deyilir ki, İrəvan metrosu bütün gün bağlı olacaq. Belə ki, dünənki qəzadan sonra bütün qatarlar yoxlanılır. İstisna deyil ki, metronun qapadılması İrəvanda bugün keçiriləcək etiraz aksiyası ilə bağlıdır.